Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayanın Azərbaycana qarşı iddiaları tamamilə əsassız və qəbul edilməzdir. Bu barədə Xarici İşlər Nazirinin Mətbuat Xidməti İdarəsinin rəisi Ayxan Hacızadə, Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayanın yanvarın 20-sində müsahibə zamanı səsləndirdiyi fikirləri şərh edərkən bildirib. İndiyə qədər bölgədə sülh və təhlükəsizliyin təmin edilməsi istiqamətində Azərbaycanın təkliflərinə, o cümlədən bütün kommunikasiyaların açılmasına, delimitasiya prosesinin irəlilədilməsinə, sülh sazişinin qısa müddətli imzalanmasına bütün vasitələrlə maneə yaradan, eləcə də Azərbaycanın suverenliyi və ərazi bütövlüyünə qarşı təxribatlarını davam etdirən Ermənistan tərəfinin məqsədinin bölgədə sülh və təhlükəsizlik olduğunu iddia etməsi absurddur. Ermənistan Xarici İşlər Nazirinin müsahibə zamanı Dağlıq Qarabağ hakimiyyəti kimi ifadələr səsləndirməsi, bu ölkənin beynəlxalq hüququn norma və prinsiplərinə, habelə Praqa və Soçi razılaşmalarına zidd olaraq Azərbaycana qarşı ərazi iddialarından hələ də əl çəkmədiyini nümayiş etdirir. Bununla yanaşı, Azərbaycanın suveren ərazisi olan Laçın yolunun fəaliyyətinə müdaxilə etməsi, Ermənistanın 30 il ərzində yata keçirdiyi işğalçılıq siyasətini hələ də unutmadığının göstəricisidir. Laçın yolu ətrafında yaranmış vəziyyətə dair əsassız iddialara cavab olaraq Ayxan Hacızadə bir daha xatırladıb ki, üçtərəfli bəyanatın 6-cı bəndinə əsasən Azərbaycan Laçın dəhlizi üzrə hər iki istiqamətdə vətəndaşların, nəqliyyat vasitələrinin və yüklərin hərəkətinə təhlükəsizlik zəmanəti verir. Ermənistanın Laçın yolundan sui-istifadənin qarşısını almaq əvəzinə üçtərəfli bəyanata zidd olaraq Laçın yolundan istifadə etməklə yeni istehsal edilmiş minaları Azərbaycana gətirməsi, Ermənistanın rəhbər şəxsləri tərəfindən də təsdiq edildiyi kimi, Azərbaycan ərazisindən hələ də çıxarılmayan erməni qüvvələrinin təchizatını və rotasiyasını davam etdirməsi, Azərbaycan ərazisində qanunsuz çıxarılan təbii sərvətlərin Ermənistana nəqlini təşkil etməsi faktları bir daha sübut edir ki, Ermənistan öhdəliklərinin icrasında maraqlı deyil. Əvvəl Laçın yolunun bağlı olduğunu, erməni sakinlərin humanitar dəstək almadığını iddia edən nazirin sonradan Laçın yolundan istifadə etməklə Ermənistandan qayıdan yeniyetmə uşaqlarının görüntülərinin kameraya çəkilməsinin qarşı tərəfə hədə qorxu əməli kimi qiymətləndirilməsi ümumiyyətlə qeyri-sağlam təxəyyülün məhsuludur. Kommunikasiyaların açılması barədə Ermənistan Xarici İşlər Nazirinin iddialarına gəldikdə, Azərbaycan Xarici İşlər Nazirliyi bir daha xatırladır ki, məhz hansı tərəfin kommunikasiya xətlərinin açılmasına maneçilik törətdiyi və bu istiqamətdə razılaşmalardan boyun qaçırdığı beynəlxalq ictimaiyyətə yaxşı məlumdur. Azərbaycan tərəfi məhz üçtərəfli müddəanın 9-cu bəndinə uyğun olaraq, vətəndaşların, nəqliyyat vasitələrinin və yüklərin hər iki istiqamətdə maneəsiz hərəkətinin təşkili məqsədi ilə Azərbaycanın Qərb rayonları və Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqəsinin yaradılmasını tələb edir.